Salam, hörmətli kanal izləyicilərimiz. Mən sizə hal-hazırda Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 6-cı mərtəbəsində belə bir gözəl dupleks mənzillə tanış edirəm. Daxil olaraq mənzilə, yaxından sizə mənzillə tanış edirəm. Nəzərinizə çatdırım ki, mənzilimiz 3 otaq pilus mansardan ibarətdir. Biz hal-hazırda mənzilin dəhlizində yerləşirik. Bura gördüyünüz mənzilin sanitar qovşağıdır. Daxil olaraq mənzilin belə bir yataq otağına. Nəzərinizə çatdırım ki, mənzil 82 kvadrat pilus 25 kvadrat mansardan ibarətdir. Və bütün otaqlara hamısına da pəncərə düşür. 3 otaq pilus mansar, 4 otaq imanət. Bütün otaqlarında qalısı dəhliz açılır. Daxil olaq mənzilin ikinci yataq otağına. Yataq otağı tam əşyalıdır və satılar üçün bütün əşyalar mənzilin içində saxlanılacaq. Keçək geniş bir zalla sizi tanış edim. Gördüyünüz kimi çox geniş qonaq otağı 4 metrində 8 metr uzunluğunda belə bir geniş qonaq otağı malikdir. Nəzərinizə çatdırım ki, mənzil Qurtuluş Xırdalan Masazır ərazisində kiçik kvadrat evlə də barter olunur. Üstündə pul vermək şərti ilə. Gördüyünüz evdəki bütün əşyalar da mənzil satılarkən içində saxlanılacaq. Hal-hazırda mən sizi mənzilin mətbəxindən tanış edirəm. Mətbəx mebeldə mövcuddur. İndi isə qalxaq mənzilimizin mansarına. Gördüyünüz kimi fıstıq ağacından yığılmış pilləkənlərlə qalxırıq. Mənzilin belə bir geniş 10 metr uzunluğunda və 2 metr 20 santimetr enində və hündürlüyündə belə bir mansar. Nəzərinizə çatdırım ki, mənzil mərkəzi istilik sistemi hesabına qızdırılır. Qaz xətləri çəkilib. Burada belə bir kladovka, istədiyiniz qədər ora əşyalar girir. Mənzilin barter qiyməti 67 min manatdır. Nağd alışda indirim var. Real müştərilərlə razılaşma var. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Təşəkkür edirəm. Salam, hörmətli kanal izləyicilərimiz. Mən sizə hal-hazırda Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 6-cı mərtəbəsində belə bir gözəl dupleks mənzillə tanış edirəm. Daxil olaraq mənzilə, yaxından sizə mənzillə tanış edirəm. Nəzərinizə çatdırım ki, mənzilimiz 3 otaq pilus mansardan ibarətdir. Biz hal-hazırda mənzilin dəhlizində yerləşirik. Bura gördüyünüz mənzilin sanitar qovşağıdır. Daxil olaraq mənzilin belə bir yataq otağına. Nəzərinizə çatdırım ki, mənzil 82 kvadrat pilus 25 kvadrat mansardan ibarətdir. Və bütün otaqlara hamısına da pəncərə düşür. 3 otaq pilus mansar, 4 otaq imanət. Bütün otaqlarında qalısı dəhliz açılır. Daxil olaq mənzilin ikinci yataq otağına. Yataq otağı tam əşyalıdır və satılar üçün bütün əşyalar mənzilin içində saxlanılacaq. Keçək geniş bir zalla sizi tanış edim. Gördüyünüz kimi çox geniş
qonaq otağı 4 metrində 8 metr uzunluğunda belə bir geniş qonaq otağı mövcuddur. Nəzərinizə çatdırım ki, mənzil Qurtuluş Xırdalan masajı ərazisində kiçik kvadrat evdə və Yalnız da ben de lazım.